Hoş geldin. Devlet başçısı, zavodun diğer bölmelerinin iş şeraitiyle tanış oldu. Mehsul istihsal edilen sexin işçileri, Prezident Heydər Əliyevi heraretle karşıladılar. Mütəxəssislər, zavodda aparılan yeniden qurma işleri ve istihsala tətbiq edilen müasir texnologiyalar barədə geniş məlumat verdiler. Bildirildi ki, istehsal gücü ildə 75 min ton olan zavodda hazırda təxminən 30 min ton yağ istehsal etmək mümkündür. Şirkətin rəhbərləri bildirdiler ki, gələn ildən başlayaraq Respublikamıza gətiriləcək avadanlıq hesabına zavodu tam istehsal gücünə çatdırmaq mümkün olacaq. Hazırda zavodda 200 nəfər çalışır. Onların 97%-ni Azərbaycanlılar təşkil edir. Zavodun Əli Bayramlıdakı filialında isə 400 nəfər işləyir. Zavodda yenidən qurma işlərinə təxminən 5 milyon 500 min dollardan çox vəsait sərf edilmişdir. Yeni avadanlığın gətirilməsi üçün 3 milyon 500 min dollarlıq akkreditiv açılmışdır. İmumilikdə isə zavodun tam gücü ilə işləməsi üçün bunlardan əlavə xeyli maddi vəsaitə ehtiyac var. Zavod 4 bölmədən ibarətdir. Yenidən qurma işləri aparılarkən ekoloji problemlərə olduqca ciddi yanaşılmışdır. Ümumiyyətlə, şirkət modern istehsal müəssisəsi yaradarkən daim ekoloji məsələləri diqqət mərkəzində saxlayır. Şirkət rəhbərləri Prezident Heydər Əliyevə 1998-ci ildə və gələcəkdə görüləcək işlər barədə ətraflı məlumat verdilər. Hər şeydən əvvəl möhtərəm prezidentimizin bu açılışa şərəf vermələrini və çox dəyərli zamanlarını bunca önəmli işlər yanında qrubumuzu şərəfləndirmələrindən ötürü şükran və minnətdarlığımızı çalışanlarımız adına arz etmək istərim. Bugün açılışı yapılan müəssisələrimizin için zahmət çəkərək Türkiye'den, İran İslam Cumhuriyeti'nden, Birleşik Arap Emirlikleri'nden, Suudi Arabistan'dan, Suriye'den, Irak'tan, Hindistan'dan, Gürcistan'dan ve Ukrayna'dan teşrif eden tüm konuklarımıza sözlerime başlamadan evvel teşekkürlerimi sunarız. Muhterem Prezident, İcazənizlə şirkətlər qrubumuzu hədəflərini təqdim etmək istərim. Firmalarımızın sərmayə yapısı, yukarıda adlarını çəkdiyimiz Türkiyə, İran, Dubai özəlliklə və digərləri də dahil bazı konularda məmləkətlərin insanları və aynı zamanda onların sərmayələri ilə meydana gəlmiş bir şirkətlər qrubudur. Diğer saydıklarım arasında sadece Suudi Arabistan ve Ukrayna'dan gelen iş adamları 98 yılı için grubumuza dahil olmak isterler. Şirketlerimizin prensibi bulunduğu ülkelerde politikadan uzak olarak o ülkelerin idaresine saygılı olarak oraların tabiat ve insanlarına faydalı olmakla beraber ticaret ve yatırımlarını devam ettirmektir. Intersun Şirketler Grubu'nun prensipleri insan sevgisi, insan eğitimi, tabiat sevgisi, üretimdeki anlayışımız ve kalite anlayışımız, adalete saygımızdır. Grubumuz sosyal adalete ehemmiyet vermekte ve bu çerçevede beşeri ilişkilerini ayarlamaktadır. Ve bundan dolayıdır ki bu kadar ülke insanı bize iştirak etmekte ve aynı felsefeyi paylaşan kişiler yanımızda yer almaktadır. Azerbaycan'daki faaliyeti neticesinde
əldə etdiyi nailiyyətlər münasibətilə ürəkdən təbrik edirəm. Qrupunun Azərbaycanda gördüyü müştərək işlər sırasında bu gün biz burada keçmişdən Azərbaycanda yaranmış, amma indi tamamilə yenidən qurulmuş müasir texnologiya əsasında məhsul istehsal edən margarin zavodunun açılış mərasimində iştirak edirik. Bu, Azərbaycanda istehsal sahəsində dəyişikliklərin, yeniləşmənin parlaq bir nümunəsidir. Azərbaycanın iqtisadiyyatı yeni iqtisadi sistem prosesindədir. Yağ, çay, başqa şəkər, bunlar hamısı Azərbaycan üçün, bizim xalqımız üçün lazım olan məhsullardırlar. Bugün bu qrupun biz gördüyü işlərlə tanış olduq. Yaranmış Sibanki ziyarət etdik. Mən şəxsən hesab edirəm ki, bu bizim Azərbaycanın həyatında əlamətdar hadisədir. Çünki biz özəl sektoru inkişaf etdiririk. Özəl banklar olmalıdır. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun, çox sağ olun. Salamat qalın. Yeniliyiniz mübarək olsun. Sağ olun.